İzləyicilərim, kanalıma hoş geldiniz. Bugün size sobada lezzetli bir toyuq yemeğini hazırlayacağım. Bunun için toyuq götürürük, səliqə ilə hissələrə bölürük. Sonra bir horeq kaşığı tomat pastası, zövqə görə kırmızı pul biber, sarı kök, duz əlavə edirik. Bir qədər su əlavə edib yaxşıca karıştırırıq. Hazırladığımız sosdan toyuğa çekirik. Toyuq hissələrini sosla çektikten sonra bir müddət saxlayırıq ki özünü tutsun. 3-4 orta böyüklükdə kartof götürüb bu böyüklükdə hissəyə bölürük. Duzluyub sarı köklüyürük. Ve duz, sarı kök. Sarı kök əlavə etdikdən sonra karıştırırıq. Bir sıra kartof düzürük, sonra toyuq ətlərini düzürük. Baş soğan götürürük və xırda kubik şəklində doğruyuruq və toyuğu düzdükdən sonra üzərinə əlavə edirik. Sonra zövqə görə şirin biberleri düzürük. Daha sonra acı biberlerimizi de zövqə görə yerleştiririk. Kartoflarımızı yerleştiririk. Mən yağ əlavə edirəm, ərinmiş yağı, 2 stəkan su və sobamızda 190 dərəcəli temperaturda 45-50 dəqiqə müddətində pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq yeməyimiz hazırdır, çox ətirli qoxusu var. Siz də pişirin, afiyetle yiyin. Məni izlədiyiniz üçün hamınıza minnətdarlığımı bildirirəm. Kanalıma abunə olmağı unutmayın. Thank you.